علي فصاحة علي بلاغة علي كرامة مولا. أولا مقامات معنوي اسلام dernekleri ve talebelerle görüşte çıkıştan 21 yanvar 1998. yıl. Övlad tərbiyəsində ailənin rolu. İslam uşaqlıq, yeniyetməlik və sonra gənclik dövrü üçün bir neçə tərbiyəvi amil təyin etmişdir. Onların biri valideynin öyrətməsi və ailə mühitinin təsirləridir. Bu geniş bir mövzudur. Tərbiyə dövrünün əvvəlində uşağın şəxsiyyətinin möhkəm təmələ və bünövrəyə malik olabilməsi üçün ata və anaya bir proqram verilmişdir. Ailə mühiti üçün də bəzi şərait proqnozlaşdırılıb. Əgər biz onları əldə etməsək, uşaq tərbiyəsinin bir əsas sütunu axsayacaq. Gələcəyi Quranlar jurnalı ilə müsahibədə 13 oktyabr 1986-cı il. Həyat yoldaşı və övlad qarşısında atanın vəzifəsi. Ailə ilə maraqlanmaq, həyat yoldaşına və övladlara məlumat vermək. Əgər övladlarınız barəsində düzgün fikirləşib əməl eləyə bilməsəniz, Allah eləməmiş sizin üçün problem yaranacaq. Mən sizə deyirəm, övladlarınızın və həyat yoldaşlarınızın məlumatını təmin edin. Buna əhəmiyyətli yanaşın. Özünüzü işə elə qərq etməyin ki, xanım və uşaq üçün vaxt və imkan qalmasın. Mən dəfələrlə dostlara tövsiyə eləmişəm. Yenə də sizə tövsiyə eləyirəm. Övladlarınız üçün vaxt qoyun və bilin ki, gənclər ürəklərində olan nurluluğun və paklığın köməyi ilə sizin sözünüzü qəbul eləyəcəklər. Siz övladınıza demək üçün yalnız iki kəlmə qəbul ediləsi və məntiqli sözünüz olmalıdır. Sizin fikrinizcə, əhəmiyyətli olan hər bir məsələ barəsində, din barəsində, imamın inqilabı və keçmiş rejim barəsində, günbəgün və növbənöv ortaya çıxan məsələlər barəsində sözünüz olmalıdır. Özünüzü və əhli əyalınızı elə bir oddan qoruyun ki, onun yanacağı insanlar və daşlardır. Özünüzü, övladlarınızı və öz ailənizi qoruyun. Bu çox əhəmiyyətlidir. Özünüz üçün və onlar üçün agahlıq vücuda gətirin. Mən dəfələrlə Əmir Əl-Möminin dilindən xütbədə və digər yerlərdə demişəm ki, Süffeyn döyüşündə bəlli hadisələr qarşıya çıxan zaman Həzrətin buyurduqlarından biri bu idi. Bu elmi yalnız agahlıq və dözüm sahibləri daşıya bilərlər. Bu bəsər və səbr sözləri də Əmir Əl-Möminin sözlərinə məxsus gözəlliklərdəndir. Hər ikisi eyni samitlərə malikdir. Agahlıq və dözümlülük. Bunların hər ikisi lazımdır. Keşikçilər Korpusunun komandanları ilə görüşdə çıxışdan 5 mart 1998-ci il. Keyhan qəzeti. Qadını gül kimi saxlamaq. İslama görə, ailə daxilində kişi qadını gül kimi saxlamağa vəzifəlidir. Buyurur, qadın güldür. Bu, ictimai və siyasi meydanlara, elm təhsilinə və müxtəlif mübarizə zamanlarına aid deyil. Bu, ailənin daxilinə aiddir. Qadın güldür, fəhlə deyil. Peyğəmbər qadını evin içində xidmət göstərməyə vəzifəli bilən yanlış təfəkkür tərzini bununla rədd edir. Qadın gül kimidir, ona qulluq göstərmək lazımdır. Ruhi və fiziki incəliklərə malik olan bu mövzuda bu gözlə baxmaq lazımdır. Qadınlarla görüşdə çıxışdan 20 sentyabr 2000-ci il İslam Cümhuriyyəti qəzeti. Ev qulluqçusu yoxsa həyatın gülü? Əgər İslamın təbirlərinə diqqət yetirsəniz, görərsiniz ki, qadın haqqında ən düzgün təbirlər buradadır. Qadın güldür, reyhanə gül deməkdir. İnsan güllə neynir, güllə necə rəftar edilir? Güllə kobud rəftar olunsa parça-parça olar. Əgər gülü tanısalar və onunla
gül kimi rəftar etsələr, yaraşıq verər, ətir saçar, parlayar. Hədisdə gəlmiş qəhrəmanə sözü qəhrəman demək deyil. Bu söz fars dilindən götürülsə də ərəb dilində başqa bir mənada işlədir. Qəhrəman, qısa desək, yəni fəhlə. Yəni siz qadını öz evinizdə fəhlə bilməyin. Elə bilməyin ki, siz rəissiz, evin və uşaqların işləri də bir fəhlənin öhdəsindədir. Və bu fəhlə qadındır. İslam Şurası Məclisinin qadın üzvləri ilə görüşdə çıxışdan 21 iyul 1997-ci il Ailədə rifah pərəslik Övladınız sizə əzizdir deyə onun hər bir istəyini təmin etməyin. Xeyr, ən azı bəzi vaxtlar köhnə və yamaqlı paltarda geyinsin. Bir dəfə misal üçün gəzməyə yaxud bir iş dalınca getmək istədikdə onun üçün maşın olmasın, nə isə almaq üçün pulu olmasın. Deməyin ki, sənin cibində həmişə bu qədər pul olsun, lazımın olar. Qoy bizim uşağımız bəzən hiss etsin ki, nə isə almaq istəyir, amma pulu yoxdur. Necə ki, cəmaatın uşaqları çox vaxt nəsə almaq istəyirlər, amma pulları olmur. Yaxşı paltardır, moddadır, amma bizim xanımımızın olmasın, o paltarı geyinməsin. Xalqın orta səviyyəsindən aşağı bir paltar geyinsin.